Mən vəzifəyə gedirəm. Digər məsələlərlə də ki, atası məşğuldur. Bugündən sonra Çina üçün bir dənə ata var. O da bax bu qadındır. Sənə tərbiyə verənlərin hamısı. Yaxşı, qanqaraçılıq eləməyin. Abala, bu nədir, nə olub buna? Bu sualı ətraflı komandanın kapitanı Tahirə Qələndərovna cavab verəcək. Sən bu evi şillə təpiklə idarə eləyirsən. Belə əcəbi. Belə əlinin içindən gəlir. Bu cavan oğlanı Tamirlan müəllim göndərir. Hayli, yaxşı. İndi vəzifənin əmrin elan eləyəcək. Oxu, bala. Qız atası serialı 1 aprel saat 21-də ən baxımlı kanalda. Baş sponsorlar Saliton mağazalar şəbəkəsi, Bizon, Ariel, Berga çayları.